Salam dostlar, hər birinizi AutoCAD dərslərinin 12-sində xoş gördük. Bugün biz dərsimizdə AutoCAD-da rektangl və poligon alətlərini öyrənəcəyik. Deməli, AutoCAD-a açdıq dostlar. Bizim dərsin başlığında gördüyünüz kimi dərsdə burada yerləşən rektangl və onun aşağısında yerləşən poligon alətlərini öyrənəcəyik. İlk növbədə rektangl aləti ilə başlayaq. Rektangl alətinin klaviaturadan qısa yolu R, E, C, Enter yığmaqla alətə girə bilərsiniz. Aləti ilk növbədə çəkmək üçün onun bir başlanğıc nöqtəsini və qarşısında olan digər hissənin nöqtəsini çəkməklə rektanglı burada çəkə bilərsiniz. Ancaq burada da mausun yanında gördüyünüz kimi həmişə onu oxumaq lazımdır. Bu hissədə yazılıb Specify first corner point or və yəni nöqtənin koordinatları yerləşir burada. Yəni bizim həmin bu düz bucaqlının birinci nöqtəsini təyin edə bilərsiniz, birinci, ikinci nöqtəsini və yaxud da həmin ikinci nöqtəsinin koordinatlarını bura daxil edərək onun harada başlamasını burada daxil edə bilərsiniz. Rektangla girdikdən sonra burada aşağıda command line-in üzərində bizim qarşımızda 5 dənə necə deyək, 5 dənə alt alət açılır. Bu alt alətlər nə işə yarayır? Burada chamfer, elevation, fillet, thickness və width var. Bunlardan ilk növbədə chamfer-la başlayaq. Chamfer-ı seçmək üçün biz burada birinci rektangldan çıxaq. R, E, C, Enter dedik. Chamfer-a girmək üçün C, Enter deyəndən sonra burada chamfer-ı artıq daxil eləmiş oluruq. Burada da specify first chamfer distance for rectangles. Yəni birinci məsafəni daxil eləməliyik biz burada. Birinci məsafəyə 2 Enter deyək. İkinci məsafəni daxil eləməliyik. Buna da 2 Enter deyək. Artıq burada rektanglımıza biz chamfer məsafələrini daxil eləmiş olduq və birbaşa rektanglımızı çəkdiyimizdə gördüyünüz kimi qıraqları bu formada qırılmış, düz bucaqlını çəkmiş olduq. Düz bucağının ikinci hissəsi burada yenə düz bucaqlıya girərək Enter vurduğumuzda yenə düz bucaqlıya girdik və burada aşağıda ikinci hissə var, Evaluation hissəsidir. Evaluation hissəsində seçmək üçün E Enter deyirik və E Enter dedikdən sonra gördüyünüz kimi Specify the elevation for rectangles var. Yəni məsafəni biz bura daxil eləməliyik evaluation üçün. Mən daxil eləmək istəyirəm bir məsələn 20 daxil eləmək istəyirəm. 20 Enter dediyimdə gördüyünüz kimi Specify first corner point or koordinatlarını girmək var. Rectangle-ımızı burada çəkdik biz, ancaq gördüyünüz kimi chamfer formatını çəkdik. Əslində bu bizim işimizə heç bir mane olmayacaq, belə qalsın hələ ki. Belə baxdıqda, nəzər yetirdiyimizdə ekranda heç bir dəyişiklik olmadı. Normal bir düz bucaqlı formasında, qıraqları çəmfir olunmuş formada rektangl çəkdik. Ancaq burada olan dəyişiklik ondan ibarətdir ki, bizim bu rektanglımız Z müstəvisində bura daxil etdiyimiz məsafə qədər yuxarıdan keçib. Yəni biz bura 20 daxil elədik sərf eləmirəmsə, Z müstəvisində 20 yuxarıda da hal-hazırda bu müstəvi. Buna baxmaq üçün Shift-ə basdıq və mausun topu ilə hərəkət elətdirdiyimizdə gördüyünüz kimi əslində koordinat bu hissədə yerləşir və XY burada yerləşəcəyi halda 30 yuxarı, 20 yuxarı hissədə yerləşir bu bizim düz bucaqlımız. Buna geri qayıdaq. Biz topu dedik, home menüsünə geri qayıtdıq və rektanglını seçdik, sildik. Yenidən rektangl alətinə girirəm və buradan chamfer seçib chamfer 0 enter dedik və chamfer 0ladıq. Evaluation öyrəndik və indi keçəcəyi hissə fillet olacaq. Fillet hissəsində dostlar F enter vasitəsilə fillet-ə keçə bilərik və burada yazılır Specify fillet radius for rectangles. Yəni burada biz fillet bildiyiniz kimi düz bucaqlının qıraqlarına yumru forma vermək üçün istifadə olunur və biz bu rektanglın kənarına həmin bu yumruğunu daxil etmək üçün onun radiusunu bura daxil etməliyik. Radiusa məsəl üçün 5 enter dediyimizdə və rektanglımızı çəkdiyimizdə burada heç bir dəyişiklik olmayacaq. Çünki burada hal-hazırda rektanglın kənarlarını ölçəcək bir dənə. Rektanglın kənarlarını ölçdük. Gördüyünüz kimi bu hissə 7 sm-dir. Və yaxud da ölçü vahidi nədirsə odur, 7-dir yəni. Onun bu düz bucaqlıya, bu düz bucaqlıya biz daxil eləmişdik 5 fillet ölçüsü vermək şansı yoxdur, yəni mümkün deyil. Ona görə rectangle enter dedik və buradan F enter dedik, 1 enter dediyimizdə və düz bucaqlımızı çəkdiyimizdə gördüyünüz kimi bu formada qırağına filletləri verdi.
7-ni verəcək təbii ki, 7-ni də ala bilərik burada. Məsələn, bura daxil hal-hazırda ekran tam sıfırlandığı üçün bura yaxınlaşıb uzaqlaşa bilmirəm mən. Təzədən bir dənə yoxlayaq. Məsəl üçün re enter deyək, f enter deyək və bura 5 enter daxil elədiyimizdə görək olacaqmı? Yenə olmayacaq çünki düz uzaqlığımızın yenə 5-dən balaca oldu. Yəni belə bu formada eləyə bilərsiniz siz əslində. Burada mən uzaqlaşa bilmirəm hal-hazırda. Enter deyək. 300 virgül 200 enter dediyimdə belə bir bu hissəyə bir düz uzaqlıq yerləşdirək. 200-ə belə bir düz uzaqlıq yerləşdirdik və kənarlarında filetlər də var. İndi bu düz uzaqlığı rahatlıqla biz 5, 10, 15 verə bilərik. Rektangla seçdik və F enter dedikdən sonra 5 yox, məsəl üçün 10 enter deyək və burada düz uzaqlığımızı seçək. Gördüyünüz kimi radiusu 10 olan bir düz uzaqlığının qıraqlarını fillet vasitəsilə burada yerləşdirmiş olduq. Biz fillet'la əvvəl polyline və line hissələrini öyrənəndə kiçik bir nəzər salmışdıq. Ancaq yəni rektangl taşıyan zaman bu formada da istifadə edə bilərsiniz. Rektangl növbəti hissələri thickness və width-dir. Bunlara baxmayacağıq, çünki biz bunları polyline-da artıq danışmışdıq bunlar barədə. Ona görə bundan artıq istifadə eləməyimizə ehtiyac yoxdur. Keçək növbəti hissə olan poligon alətinə. Poligon aləti deməli ilk növbədə enter number of sides, yəni neçə tərəfli poligon çəkmək istəyirsinizsə, onu bura daxil etməyinizi istəyir. Məsəl üçün mən 8 tərəfli poligon çəkmək istəyirəm. Enter dediyimdə 8 tərəfli poligon çəkməyə başlayır. Burada yazılı specify center of poligon və yaxud da koordinatlarını daxil edin. Yəni mərkəzini təyin eləməliyik biz poligonu. Növbəti isə var inscribed in circle, circumscribed about circle. Bu nə üçün istifadə olunur? Inscribed in circle var, bu çevrənin daxilinə çəkmək üçündür. Circumscribed about circle, bu isə çevrənin xaricinə çəkilmiş necə deyək, poligonu seçmək üçün istifadə olunur. Inscribed deyək və poligonu çəkək. Gördüyünüz kimi bu formada 8 tərəfli bir poligon çəkə bilirik. Və buradan radiusunu daxil eləməliyik. Radiusunu məsəl üçün biz deyək 100 deyək. Enter dediyimdə gördüyünüz kimi radiusu 100 olan bir poligon burada çəkmiş olduq. Növbəti poligona baxaq. Yenə 8 tərəfli bir poligon çəkək və mərkəzini təyin eləyək. Bu səfər çevrənin xaricinə çəkilmiş olsun və yenə radiusunu 100 deyək. Enter dedik. Belə baxdığımızda çox böyük bir fərq görünmür aralarında. Ancaq indi onların mərkəzinə bir dənə circle çəkək. Buradan o snap-lərdən center aktiv eləyək. Gəldik. Bu ikisinin mərkəzində bir çevrə çəkdik və bu çevrənin radiusunu 100 təyin elədik. Enter dediyimizdə gördüyünüz kimi bu formada alınır. Növbəti yenidən həmin çevrəni seçək və buradan məsafə alaq, ortaya eləyək və yenə radiusu 100 olan bir çevrə çəkək. Baxın, gördüyünüz kimi bu iki poligon arasındakı məsafəyə fərqliliyə baxsaq, görərik ki, bu poligon çevrənin daxilində və bu poligon çevrənin xaricindədir. Bunlar nə deməkdir? Poligonlarda dostlar, tərəfləri arasındakı məsafə verilən poligonlarda çevrənin xaricində çəkilmiş olur. Ancaq tərəflərinin kəsişmə nöqtələri arasındakı məsafələrdən ölçülürsə, bu zaman bu çevrənin daxilində çəkilmiş poligonlar olur və bunlardan rahatlıqla istifadə eləyə bilərsiniz. Və burada poligonda bir hissə var, onu da istəyirəm deyim sizə. 8 tərəfli poligon dedik, enter dedik. Gördüyünüz kimi burada edge var. Enter dediyimizdə edge-i seçə bilirik və first point-i daxil etdiyimizdə gördüyünüz kimi artıq 8 tərəfli bir poligonun biz burada bir tərəfini buradan seçə bilərik. Bir tərəfinin uzunluğunu buradan seçə bilərik. Məsəl üçün bir tərəfinin uzunluğuna 50 enter dediyimizdə bir tərəfi 50 olan bir burada poligon çəkmiş oluruq. Bir tərəfinin uzunluğunu ölçək. Gördüyünüz kimi bir tərəfi 50 olan bir poligon burada biz çəkdik. Belə dostlar, bugünkü dərsimizdə biz rektangl və poligon alətlərini öyrəndik və onların alt alətlərini
hədəflərini öyrəndik, necə çəkildiklərini və nə işi yaradıqlarını danışdıq. Ümid edirəm ki, video sizin üçün yararlı oldu.